Hamza salam, sizinlə bərabər Aksaylardır və bu videoda mən istərdim sizə 2016-cı ilin make-up trendləri haqqında danışım. Və əgər siz makyajı sevirsinizsə, mən sizə bu videoda bir neçə vacib amillər haqqında danışacağım. 2015-ci ildə inanılmaz dərəcədə populyar olan strobing texnikası əvəzinə adi həyat üçün daha yararlı, asan və uyğun olan baking adlı texnika gəlir. Dəri sanki biraz günəşdə yanıb. Bunun üçün qatı konsiler, pudra və highlighter istifadə edə bilərsiniz və plus yüngül bronzer. İkincisi, Nude Üz 2015-ci ildən asanlıqla 2016-cı ilə addımladı. Dəriniz qüsursuz olmalıdır. Bunun üçün yalnız yüngül teksturalı tonal kremlər, konsilerlər və bronzatır. Daha heç nə. Lakin bu növdə əsas aksent gözlərə yox, qaşlara verilir. Səbdə uşaqlıq və sadəlövlükdür. Buna görə də yanaqlarınızı zəif çəhrayı rənglə boyuyuruq. Elə bir ki, biraz utandıq. Smokey eyes-larınızı artıq qəhvəyi rəngdə yaradırıq. Bu rəngin bütün parlaq tonları işə yarayır. Əsas odur ki, parıldasın. Sulu zolağa qara karandaş vursaq, çox gözəl effekt alınar. Alışdığınız boz rəngləri isə yaxşı vaxtlara qədər şkafa gizlədir. Glitterlər, bu parlaq toz bu il dəvdə yalnız mövqələrini gücləndirəcək. Yazda onlar bizə lazım olacaq. Parlayın qızlar! Ən ağla gəlməz rənglər. Neon sarı, yaşıl, çəhrayı, bunlar baharın gəlişinə xüsusi rəng qatacaq. Buna görə də 90-cı illərin şəkillərinə baxıb, həvəslənərək bu göz kirşanları almağa tələsin. Bütün bunlar kiprilərə də şamil olunur. Göy rəngə qorxu ilə yanaşmağa öyrəşmişik. Lakin bu feçi xalalara oxşamaqdan qorxmayın. Bu müqayisə keçmişdə qalıb. Chanel, Givenchy və Lancôme-un dəb nümayişlərinə baxsaq, görərik ki, göy yeni qaradır. Liner, karandaş və göz kölgəsi indigo rəngindən tutmuş tünd göy rənginə qədər ola bilər. Göz aksesuarları və bəzəkləri unutmayın. Onlar adət etdiyiniz makyajı yeni nəfəs verəcək. Populyarlığın pik nöqtəsində narıncı və şaftalı rəngli göz kölgələridir. Onlar xüsusilə göy və boz gözlü xanımlara yaraşır. Linerlərinizin daha qrafik olmaq vaxtıdır. Bu, sizə daha dəbli və müasir görünməyə yardımcı olacaq. Bax belə, bu üz və göz 2016 trendləri idi. Növbəti videoda dodaq, saç və dırnaq trendləri barədə danışacağım. Like etsəniz, çox sevinərəm. Öpürəm sizi, sizin Aksaylar.